Ermənistan yaxın günlərdə Azərbaycana 8 yeni mina xəritəsi təhvil verəcək. Bununla bağlı Ermənistan Milli Təhlükəsizlik Xidməti məlumat yayıb. Qarabağda minalanmış sahələr haqqında məlumatların yer aldığı 8 yeni xəritə müəyyən edilib. Məlumat hərbiçilər arasında keçirilən sorğu nəticəsində əldə edilib. Bildirilib ki, Ermənistan tərəfi 2021-ci ilin 12 iyun, 3 iyul, 19 oktyabr, 1 noyabr və 29 noyabr tarixlərində 972 mina sahəsi formulyarı Azərbaycan nümayəndələrinə təhvil verib. Qeyd edilib ki, xəritələr yaxın günlərdə Azərbaycan tərəfinə, surətləri isə Ermənistanın beynəlxalq tərəfdaşlarına veriləcək.